Hindistanın Akash-1S Zenit raket kompleksləri bu ilin sonuna qədər Ermənistana çatdırılacaq. Bu barədə Indian Defense Research Win nəşri məlumat yayıb. Qeyd olunur ki, İrəvan 720 milyon dollar dəyərində olan bu hava hücumundan müdafiə sistemlərindən 15 ədəd sifariş verib. Ermənistan bu hərbi avadanlıqların ilk alıcısı olacaq. Bu hava hücumundan müdafiə sistemi 1983-cü ildə hazırlanıb və 30 ildən sonra istifadə üçün uyğun hesab olunub. Onunla 4-25 km radiusda hava hədəflərini vurmaq mümkündür.